Salam dəyərli izləyicilər, hər vaxtınız xeyirli olsun. Hamınızı salamlayıram. Bu gün sizə 6 sot torpaq sahəsində şəxsi tikili, 4 otağlı, 3 sanitari qovşağı olan belə bir bağ evini təqdim edirəm. Baxın belə bir bağlı bağçalı, gözəl bir həyət yana sahəsi var. Həyətdə tam rahat şəkildə 4 maşın, 5 maşın daxil ola bilər. 6 sot torpaq sahəsindədir. Evin hər bir tərəfinə tam rahat şəkildə keçmək olur. Heç çox keyfiyyətlə tikilib, şəxsi istifadə üçün tikilmiş bir evdir. Asfalt yola yaxın məsafədədir. Qeyd edim ki, ev bağ evi kimi istifadə olunur. Belə bir görünüşə malikdir. Kommunal xətləri, qazı, suyu, işığı var və daimidir. Tam ətraflı şəkildə sizə çəkib təqdim edirəm ki, heç bir qaranlıq yeri qalmasın. Evin 2 Giriş qapısı var. Əsas giriş qapısı baxın buradandır. Əlavə giriş qapısı buradandır. Yanından tam rahat şəkildə keçmək mümkündür. Burada su çəni var. Evin yan hissəsində baxın burda sanitar qovşağı var. Duz gölünə çox yaxın yerdədir. Hündür ərazidədir, dəyərli izləyicilər. Evin yerləşdiyi ünvan manzaradan e Saray Novxanın şosse sinə yaxın məsafədədir. Yeni yola yaxın məsafədədir. Manzarə Novxanın Saray siftahoruna çox yaxın yerdir. Yəni asfalt yolun arası harda-sa 50 metrdədir. Çox gözəl. Yerdədir. Ətrafı iki mərtəbəli evlərdir. Bağ evi üçün əsl yaşaymalı bir yerdir. Çox sakit, tüklər demişəm. Çox huzurlu bir yerdir. 6 sot torpaq sahəsində 4 otaqlı 3 sanitar qovşağı olan baxın belə bir bağ evidir. Qiymətdə videonun əvvəlində qeyd etdim ki, endirim olacaq. Dəyərli izləyicilər, baxın bura evin giriş hissəsidir. Giriş baxın istiboldur. Evə daxil olduqda solda yerləşir birinci mərtəbədəki sanze sanitar qovşağı. Dəyərli izləyicilər, ev bina üslubunda inşa olunub. Yəni birinci, ikinci, üçüncü mərtəbəsi Monalist betondur, yəni hətta kirişanın, yəni söküb bir mərtəbə də qaldırmaq imkanı var. Bur evin böyük bir qonaq otağıdır. Qonaq otağı ilə dəyərlizlə mətbəx bir yerdədir. Evdə bəzi yerlərdə cüzi təmir tamamlanma işləri vardır ki, ev sahibi qiymətin daxilində bunu tamamlayıb verəcək. Kombisi var pəncərlərin arşotkası qoyulub və ən əsası ev də torpaq da kupçaldı, yəni ipoteka yararlı evdir. Ev işığlı evdir, hər bir tərəfə baxan pəncərəsi var. Təbii ki, qoşa daşdır. Bu hissə istipoldur. Evin videonun əvvəlində qeyd etdiyim kimi bir giriş hissəsi burdandır. Köməkçi girişi və digər əsas giriş hissəsi baxın burdandır. Piləkanlar da təbii ki, betondandır. Geniş, baxın, belə bir qonaq otağı var və burada mətbəx yerləşir. Evdə bəzi yerlərdə dediyim kimi tamamlanma işləri vardır ki, onlar hamısı tamamlanıb təhfil veriləcək. Bu evin belə bir otağıdır ki, əlavə və danlığı yığmağı üçün. Otaqları çox genişdir, kupçalı evdir, dəyərlilər izləyicilər. Yəni bəzi tamamlanma işləri, onlar da hamısı tamamlanıb tam gözəl şəkildə sizə təhfil veriləcək. Ev sahibi tərəfindən satışa çıxarılmış şəxsi bir müşdü. 6 sot torpaq sahəsindədir. Yəni bu işlərin hamısı tamamlandıqdan sonra qiymət 125 min manatla satışa çıxacaq. Təbii ki, qiymətdə razılaşma olacaq. 2-ci mərtəbənin ümumi görünüşü, dəyərli izləcilər, baxın belədir. Burada yerləşir evin bir yataq otağı. Böyük yataq otağı. Bu yataq otağının özünün ayrıca bir böyük bir sanzeri var bir daha qeyd edim. 1-ci mərtəbənin döşəməsi, 2-ci mərtəbənin döşəməsi və baxın bu hissə monolit betondur. Çox keyfiyyətlə tikilmiş bir həyət evidir. Ünvanı bir daha nəzərinizə çatdırım. Masazırdan Nohalı Saray şossesinə gəldikdə siftofor var. O siftofora Duzgölmə çox yaxın bir məsafədə yerləşir. Yeni çəkilmiş yola da yaxındır. Çox gözəl bir bağa bilir. Burası isə evin böyük bir salonelidir. Buyurub zəng edib maraqlana bilərsiniz. Təşəkkürlər.